Hər vaxtınız xeyir, əziz izləyicilərim. Bu dəfə mən pambıq kimi yumuşaq, ləzzətli piraşkinin hazırlanmasını sizlərlə paylaşıram. Uşaqdan böyüyə piraşkini məncə hər kəs çox sevir. İndi keçək hazırlanmasına. Bizə lazım olan ərzaqlar 2 stəkan ılıq su götürürəm. Üzərinə 1 yemək qaşığı quru maya əlavə edirəm. 1 çay qaşığı duz əlavə edib çırpıcı ilə qarışdırıram. Daha sonra 3-də 1 stəkan bitki yağı, 2-də 1 stəkan qatıq əlavə edib qarışdırıram. Unu hissə-hissə əlavə edirəm. Əvvəlcə çırpıcı ilə qarışdırıram, daha sonra isə əlimlə xəmir yoğuracam. Cəmi 6 stəkan undan istifadə etmiş oldum. Stəkanın ölçüsü də 200 millidir. Altıncı stəkan unu çalışın az-az əlavə edin. Ola bilər ki, sizdə daha az un aparmış olsun. Mən cəmi 6 stəkandan istifadə etdim və ələ yapışmayan yumuşaq xəmir alınır. Xəmirin üzərinə bitki yağı çəkirəm və üzərini streçlə örtüb isti yerdə 1 saatlığa mayalanmağa qoyuram. Həmin vaxt ərzində içliyini hazırlayıram. 500 qram kartof götürmüşəm və bir baş soğanı xırda doğrayıb üzərinə çıxana qədər su töküb bişməyə qoyuram. Bəziləri soğanı qızardıb əlavə edir, amma belə də çox ləzzətli olur. Kartof bişdikdə və suyu çəkildikdə ağız dadınıza görə duz, istiot, sarı kök əlavə edib və kərəyağı əlavə edib kartof əzənlə əzirəm. İstəyə görə göyərti də əlavə edə bilərsiniz. Mən şüyütdən istifadə edirəm və çox ləzzətli olur. 1 saat keçdi və xəmir artıq mayalanıb havasını alıram. Xəmiri xırda kündələrə ayırıram. Böyüklüyü, kiçikliyi sizdən asılıdır. Undan istifadə etmirəm, əlimə bitki yağı çəkirəm və kündəni əlimlə yayıram. Arasına 1 yemək qaşığı içlik qoyub və gördüyünüz bu formada bükürəm. Piraşkinin ağzını möhkəm bağlamaq lazımdır ki, bişdiyi zaman kartofu dağılmasın. Eyni qayda ilə digər kündələri də yayıram və arasına kartof qoyub bükürəm. Bükdüyüm zaman piraşkinin uç hissələrini mən ortaya doğru çəkirəm, amma siz istəsiniz belə etməyə də bilərsiniz. Cəmi 18 ədəd piraşki alındı, indi isə gedirəm onları bişirməyə. Bişirməyə başladıqda ilk hazırlanandan başlamaq lazımdır. Balaca qazan götürmüşəm və içərisinə bitki yağı tökmüşəm. Yağ qaynara düşdükdə piraşkiləri yağa qoymaq lazımdır və çalışın balaca qazanda, yəni və yaxud balaca tavada bişirin ki, çünki qab nə qədər böyük olarsa, daha çox yağdan istifadə etmiş olacaqsınız. Piraşki də ki, yağın içərisində qızarmalıdır. Hər iki üzünü eyni rəngdə qızardıram. Ocağın altı da çox zəif olmamalıdır, orta ateşdə qızartmaq lazımdır. Yağ heyf olmasın deyə qətiyyən atmayın, bir bankaya töküb soyducuda saxlayın, növbəti dəfə yenə piraşki pişirəndə istifadə edə bilərsiniz.
artıq hazırdı, bişirdim. Rəngi də çox gözəl alınıb, dadı da çox ləzzətli olub və nəticəni göstərmək üçün isti-isti bir ədəd piraşkini kəsib sizlərə göstərirəm. Necə xırçıltılıdır, bu dəqiqə istidir və yumuşaqdır, çox yaxşı bişibdir. Məni izləyən hər kəsə də təşəkkür edirəm.